Salam əziz xanımlar, kanalıma və mətbəximə xoş gəldiniz. Bugün sizlərlə çox fərqli bir bulka hazırlayacağım. Bulka da demək olar, pizza da demək olar. Çox dadlıdır, ləzzətlidir. Başlayaq hazırlamağa. Əvvəlcə qaba bir stəkan ilıq su əlavə edirəm. Bir xörək qaşığı şəkər tozudur əlavə edirəm. 3 çay qaşığı mayadır. Qarışdırıram. Dört dəqiqə gözləyirəm, mayamız aktivləşsin. Mayamız aktivləşdi. Üzərinə 4 xörək qaşığı bitki yağı əlavə edirəm. 4 xörək qaşığı ilıq su əlavə edirəm. Yarım çay qaşığı duzdu əlavə edirəm. Unumuzu əlavə edib xəmirimizi yoğururam. Xəmirimiz hazırdır. Bu cür yumşaq xəmir alındı. 3 stikan un getdi xəmirimizə. Xəmirimizin üzəri stresləri bu cür örtürəm. 40-45 dəqiqə mayalanması üçün gözləyəcəm. Xəmirimiz çox gözəl mayalanıb. Bu cür. Xəmirimizi yayıram. Xəmirimizi yağlı kağız sərdiyim qabağa qoyacağım bu cür. Düzəldirəm qıraqları, yəni yumru olsun dairə şəklində. Xəmirimiz bu cürdür, yəni dairə şəklindədir. İndi bıçaqla bu cür xəmirimizi çərtirəm. Yayıram xəmirimizi. Daha sonra bükürəm bu cür. Hər bükdüyüm xəmirin arasına bu cür qara zeytundu qoyacağım. Və əlimlə xəmiri bağlayıram. Thank you.
Bulkamızı bu cür hazırladım. İndi bu orta hissəsinə peynir tökürəm. 50 qram peynirdir, xırdalamışam. Adi ağ peynir bu cür yayıram. Sonra üzərinə pomidordu bir ədəd dilimləmişəm, bu cür düzürəm. Ortasına bir ədəd biberdir və bir ədəd zeytundur qoyuram, bu cür dekor edirəm. Siz nə cür istəsəniz dekor edə bilərsiniz. Və hər arasına bu cür biber qoyuram. Dekor etdim. Siz istədiyiniz tərəvəzlərdən yəni qoya bilərsiniz. Yəni istəsəniz sosiska, kalpasa da düzə bilərsiniz orta hissəsini. Bu cür 10 dəqiqə gözləyirəm mayalansın. Daha sonra pişməyə verəcəm. Xəmirimiz mayalandı 10 dəqiqə. İndi üzərinə bir ədəd yumurta sarısıdır. Bu cür çəkirəm. Üzərinə yumurta sarısı çəkdim. İndi 180 dərəcədə üzəri qızarıncaya qədər, yəni 30-35 dəqiqə pişirməyə verəcəm. Əziz xanımlarımız, bulkamız hazırdır. Pizza da demək olar, bulka da demək olar. Hazırdır, çox gözəl görsənir. Dadı da çox ləzzətlidir, inanıram ki. Əgər bəyəndinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənməyi, yaxınlarınızla paylaşmağı unutmayın. Yeni videolarda görüşərik.